Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yevlax rayon Nemətabad kənd sakini İsmailov Mübariz Kərimoğlu qaynar xəttimizə yazaraq müraciət etdi ki, mənə köməkliyi göstərin, cənab prezidentə müraciət etmək istəyirəm, üzləşdiyim problemlərlə bağlı. Biz də vaxt itirmədən yollandıq Yevlax rayon Nemətabad kəndinə və hal-hazırda da vətəndaş İsmailov Mübariz Kərimoğlunun həyətinin qarşısındayıq və istərdik vaxt itirmədən keçək Mübariz kişinin həyətinə. Kanalımıza müraciət edən Yevlax rayon Nemətabad kənd sakini İsmailov Mübariz Kərimoğlu, hərbçi işləmiş oğlu İsmailov Süleyman Mübariz oğlunu intihar həddinə gətirib çıxaran Qazax rayonunun insali hərbçəsinin zabitindən şikayətçidir. Şikayətçi ölkə başçısı Cənab İlham Əliyevin bu işi ciddi nəzarətə götürüb, həmin şəxslər barəsində ciddi tədbirlər görülməsi üçün tapşırıq verməsini xahiş edir. Birinci, xoş gəlmişsiniz. Allah canınızı sağ eləsin ki, səsimə səs verdiniz, eşitdiniz, eşidən kimi də durub gəldiniz. Mənim üzr istəyirəm, oğlum hərbiyə gedib, Qazaq hərbi hissəsində qulluq eləyib, Desəxanın giziridir. Qaynar xəttimizə müraciət edən İsmailov Mübariz Kərimoğlunun gəldik. Şikayətini dinlədik. Mübariz kişinin oğlu Süleymanın bu vəziyyətə düşməsinə səbəbkar olan şəxslər var. Özünün dediklərinə görə Qazaxda insali hərbi hissədə leytinant Asiman Sadıqovdur. Oğlunun bu vəziyyətə düşməsində səbəbkar və Mübariz əmi də cənab prezidentimizdən xahiş edir ki, Azərbaycan Respublikasının vətəndaşı olaraq, Yevlax rayonu Nemətabad kənd sakini olaraq xahiş edir ki, Qazax rayonu insali hərbi hissədə həmən hərbi hissənin xidməti fəaliyyəti araşdırılsın və sözü gedən leytinant Asiman Sadıqovun bu Süleymanın bu vəziyyətə düşməsində səbəbkar olan Asiman Sadıqovun barəsində ciddi tədbirlər görülsün, obyektiv araşdırılsın və qanun çərçivəsində bu məsələ öz həllini tapsın. Biz də öz növbəmizdə, necə ki, cənab prezident deyir, hər bir vətəndaş mənim görən gözümdür, hər bir vətəndaş bir hüquq müdafiəçisidir. Biz də bu sözü rəhbər tutaraq, elə vətəndaş İsmailov Mübariz Kərimoğlunun adından xahiş edirik cənab prezidentimizdən ki, bu məsələ ciddi şəkildə araşdırılsın və bu işdə əli olan kim varsa, kimlər varsa qanun qarşısında cavab versin. Onu da qeyd edeyim ki, Mübariz əmin 1-ci Qarabağ müharibəsi veteranıdır, 1-ci Qarabağ döyüşlərində iştirak edib. Buradan bəlli olur ki, Süleymanın vətənə sevgisi hardan yaranıb, necə yaranıb, xidmətinin fəaliyyətində hətta hərbi hissə komandiri tərəfindən fəxri fərmanla təltif olunub. Təbii ki, burada da bir atanın rolu var. Mən elə buradan Mübariz əmiyə də demək istəyirəm ki, bizim ölkə başçımız cənab İlham Əliyev daima vətəndaşlarının yanında olandı, öz döyüşçülərinə qiymət verəndi. Bunun bariz nümunəsi də elə bu yaxın günlərdə bizim olimpiya çempionumuz Hidayət Heydərovu və digər idmançılarımızı dəvət elədi, onları qəbul elədi və mükafatlandırdı. Bu da bizim ölkə başçımızın vətəndaşlarına, döyüşçülərinə, idmançılarına, bir sözlə hər kəsə olan xüsusi diqqət və qayğısıdır. Biz də ümid edirik ki, bu məsələ obyektiv şəkildə araşdırılacaq. Cənab prezident bunu şəxsən özü nəzarətə götürəcək və tapşırıq verəcək ki, bu məsələ ciddi araşdırılsın və Süleymanın bu vəziyyətə düşməsində kimin və ya kimlərin əli varsa qanun qarşısında cavab verəcəyinə ümid edirik. Süleyman müalicəsi evdə gedən zaman, yəni belə irəliləyiş var, amma daha yaxşı müalicə almaq üçün hansısa bir bərpa mərkəzində olsa daha yaxşı olar. Evdə olan şəraitdən balansda olan şərait bir deyil. Məsələn, bunun idmanlarıdır, idman hərəkətləri. Vakum masaj lazımdır buna, məsəl üçün bizdə yoxdur, belə deyək də, yəni əldə olan yoxdur. Vakum masaj olsa daha yaxşı olar. Yəni, bunu ən güclü bir dənə sırf idman. Hər gün ərzində 1 saat, 2 saat idman eləməlidir bu, ki, bədən açılışsın. Hara geçsə yaxşı olar, yəni ola hara məsələn? Bərpa mərkəzləri, istənilən bərpa mərkəzidir. Yevlaxın özüdür, Şəkidir, Naftalandır, Bakıdır, fərqi yoxdur. İstənilən bir bərpa mərkəzidir. Orada hər bir şərait var, yəni bizdən daha, evdən daha yaxşıdır daha doğrusu. Yəni, ümumən, qardaşın ayağa qalxma şansı böyükdür. Bəli. Yəni, bir ayağı tam özünü saxlayır, bir ayağı da dizdən aşağı saxlanır. Yəni, ona görə də şans çoxdur, ümit çoxdur. Bəs sizin prosesiniz necə gedəcək?
Bizim ses 10 gün müalicə gedir. Belə deyək, 10 gün arasında fasilə verilir 15 gün, 2 həftə. Ki bədən çox əzməyək, yormayaq, təzədən bir də. Bu 10 gün, 15 gün ərzində də bu yatmalı deyil. Ancaq idman eləməlidir. Yüngül olsa eləməlidir. Sizin bu masaj dönəmində deyək də, masaj elədiyiniz müddətdə hər hansı bir irəliləyiş olur? Bəli, xeyli. Çox. Hani bel belə deyək də, batmışdı, bel təzədən bərpa olundu. Çanaq hissəsin, bel oynağın baş hissəsi çöküydü, tam doldu, ayağı da rüyə qüvvətməyə başlayırdı. Hissiyyat olan ayaq daha da qüvvətləndi. Rəvan Məmmədov, Kamran İsmailov, Real Alizadə, TV 23.